Mahirlə gəldim, mənim uşaqlığımın keçdiyi bax bu küçəyə, bu məhliyə. Baxın nə günə düşüb, nə günə düşübdü. Baxın məhlə küçə. Bax bu gecə məktəbidir bura. Burada bizim həyətdir. Zabor tökülüb dağılıb, indidən görürəm ki onu. Ay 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 ay. Buradan yol sürməyə gedir. Burası bax bizim həyətdir, şərəfsizlər. Bu nədir, darvazanı çıxardıblar. Çıxıl qoyublar bura, evin yəsi gəldi. Tək çıx, evin yəsi gəldi. Bax bu evin yəsi, bax mənəm. Gəlmişəm. İndi bu dəqiqə bir xod tapıb girəcəm içəri. Gəldi evin yəsi. Ayrıca da, nə gün ayaq. Şu Fatma xala gilinir, Allah rəhmət eləsin. Şəmil qay gilin, aşağı xalam gilinirdi. Heç bir şey qalmıyır evdən əsər əlamət. Hay Allah. Tamam istədiklər kimi dağıdıblar ev olub bostan. Bax bura babam gəlin evi idi. Orada əmim gəlir. Vay bax bu pləkən çıxırdı bizim evə. Bax bu pləkən 2 mərtəbə idi də. Dağılış hamam. Bura hamamımız idi. Hamamımız idi. Təzə istəmişdik hamamı. Bir dənə yoxlayaq.